25 il əvvəl 1999-cu ildə Qafqazın və müstəqil Azərbaycanın ilk yerli boya markası olan Sopsan istehsal həyatına qədəm qoydu və bu illər ərzində yüksək keyfiyyət, geniş məhsul seçimi imkanları ilə müştəri məmnuniyyətini qazanaraq sektorun güvənilən markasına çevrildi. Ulu Öndər Heydər Əliyevin diqqət və qayğısı nəticəsində 1993-2003-cü illərdə sahibkarlığın inkişafı istiqamətində həyata keçirilən uğurlu və məqsədyönlü siyasət ölkə iqtisadiyyatının canlanmasına şərait yaratdı. Atılan addımlar ölkədə biznes mühitini xeyli yaxşılaşdırdı və ölkə iqtisadiyyatında özəl sektorun payını əhəmiyyətli dərəcədə artırdı. Sonrakı dövrlərdə də bu prosesin ardı olaraq Ulu Öndərin siyasi və iqtisadi kursunun layiqli davamçısı olan Cənab Prezident İlham Əliyevin dövlət sahibkar münasibətlərinin inkişaf etdirilməsi, qanunvericiliyin və inzibati prosedurların təkmilləşdirilməsinə dair kompleks tədbirlər həyata keçirilmişdi. Heç şübhəsiz, bu progressiv biznes mühitində ölkədə yaranan və inkişaf edən nüfuzlu şirkətlərin siyahısında Sopsan Boya da öz layiqli yerini tutdu və günü-gündən inkişaf edərək ölkə iqtisadiyyatına öz töhfələrini verməyə davam etdi. Boya istehsalına başlayarkən məqsədimiz Azərbaycan istehsalı və Azərbaycan markası olmaq idi. Bu inamla da Azərbaycanda ilk yerli boya fabrikini qurduq və fabrikində yerli məhsul istehsal edən ilk biz olduq. Boya sektoruna girdiyimiz ilk ildən artan satış və düzgün bazarlama sistemi sayəsində dinamik şəkildə böyüyərək zaman içərisində sektorun güvəndiyi markaya çevrildik. Bu illər ərzində qazandığımız təcrübə bizim uğurlarımızın əsas dayaq nöqtələrindən biri olub. Bu təcrübə sayəsində yüksək keyfiyyətli su əsaslı daxili və fasad boyaları, astar boyalar, dekorativ boyalar, lak yapışdırıcılar, xüsusi təyinatlı sənaye boyaları, gəmi boyaları, mebel boyaları, kafel keramika yapışdırıcıları, təmir inşaat alətləri istehsal edirik. Və bu məhsullar ISO 9001-2015, ISO 45001-2018 standartlarına uyğun olaraq istehsal edilir. Ayrıca olaraq qeyd etmək lazımdır ki, Sopsan Boya markası öz keyfiyyətli məhsulları ilə sənaye və gəmi boyaları sektorunda Norveçin məşhur IMO sertifikatını almışdı. İstehsal olunan məhsullar müasir avadanlıqlarla təchiz olunmuş laboratoriyalarda sınaqdan keçirilərək müştərilərə ən yaxşı formada təqdim olunur. Bugün Sopsan Boya Azərbaycanın bütün regionları ilə yanaşı Rusiya, Gürcüstan, Qazaxıstan, Türkmənistan, Qırğızistan, Özbəkistan, Tacikistan, İraq və bir sıra ərəb ölkələri daxil olmaqla 15 ölkəyə yüksək keyfiyyətli məhsullar ixrac edir. Hədəfi daha böyük satış bazarları olan Sopsan Boya dövlətimizin qayğıkeş dəstəyi ilə ildən ilə xarici ölkələrdəki satış imkanlarını artırır və özünün dünya bazarındakı mövqeyini daha da gücləndirir. Onu da qeyd etmək lazımdır ki, Sopsan Boya markası olaraq bizim fəaliyyətimiz təkcə istehsal və biznes layihələri ilə məhdudlaşmır. Biz şirkət olaraq ölkəmizdəki sosial korporativ məsuliyyət layihələrində iştirak etməyi hər zaman özümüzə borc bilirik. Belə ki, sosial korporativ məsuliyyət çərçivəsində şəhid ailələrinə, qazilərə, az təminatlı ailələrə dəstək məqsədi ilə həm şirkət səviyyəsində, həm də bir sıra qurumlarla əməkdaşlıq edərək bu məsuliyyətli öhdəliyi layiqincə yerinə yetirməyə çalışırıq. Sopsan Boya 25 ildir ki, sektorda müştərilərlə şirkət arasında yaratdığı emosional bağlılığa verdiyi önəmi, müştəri loyallığı proqramları ilə dəstəkləmiş və müştərilərimizin şirkətimizə və məhsullarımıza olan güvən və bağlılığının hər keçən gün daha da güclənməsinə nail olmuşdu. 2020-ci ildə şanlı ordumuz tərəfindən 44 günlük vətən müharibəsində göstərilən şücaət və qəhrəmanlığın nəticəsi olaraq torpaqlarımız düşmən işğalından azad olundu. Elə həmin ildən etibarən işğaldan azad olunmuş torpaqlarda həyata keçirilən yenidən qurma və bərpa proseslərinə start verildi ki, Sopsan markası olaraq biz də bu layihələrdən kənarda qalmadıq və əzəli torpaqlarımızın bərpası və yenidən qurulmasında öz peşəkar dəstəyimizi göstərərək bu qürurverici prosesin iştirakçısına çevrildik. Hər keçən gün daha da böyüyən Sopsan 25 illik tarixində keçmişin təcrübəsi, bugünün texnologiyası ilə sağlam addımlarla irəliləyir. Bugün sektorun önəmli şirkətlərindən olan Sopsan Boyaları nəinki boya sektorunda, bütövlükdə Azərbaycan sənaye müəssisələri arasında önəmli yerə sahibdir. Sopsan markası olaraq ölkə daxilində qazandığımız güvən və uğuru xarici ölkələrdə də Made in Azərbaycan adı altında tanıtmaqdan qürur duyuruq. Sopsan Boya, dünya boyandıqca gözəldir.